Bilirsiz, müharibənin bundan sonrakı gedişinə bir çox faktorlar təsir göstərəcək. Mən ən mühüm hesab elədiklərimi vurğulayacağam. Amma bəri başlan deyə bilərəm ki, Rusiya hakimiyyəti heç olmasa zərərin yarısından qayıtmaq prinsipi ilə indilər də dayanmalıdır. Yox, əgər davam etsə, o zaman Rusiyanın itkiləri daha da artacaq. Bəli, formal olaraq o söhbətin əvvəlində, müsahibənin əvvəlində vurğuladığım kimi işğal elədiyi ərazilərin kvadrat kilometri arta bilər. İşğal etdiyi şəhərlərin sayı arta bilər. Amma müqabilində ödəniləcək haqq, ödəniləcək zərər nə qədər olacaq? Bunu düşünmək lazımdır. Və bundan sonraki vəziyyət hansı faktorlardan daha çox asılı olacaq? Birincisi, ən vacibi mənim fikrimcə, Ukrayna xalqının uzun müddətli müharibəyə nə qədər hazır olmasıdır. Əgər müharibə tez bitirmək fikrinə düşsələr, müəyyən düzəşklərə getməli olacaqlar. Yeri gəlmişkən, Rusiyanı da həvəsləndirəm bu. Rusiyada belə bir ümid var, Rusiya rəhbərliyində belə ümid var ki, o bombardmanları artırmaqla, mülki əhaliyə itkilər verməklə, şəhərləri yerlə bir etməklə Ukrayna rəhbərliyinin siyasi iradəsini sarsıdacaq və onlar hansısa böyük güclərə gedib Rusiyanın işğalına müəyyən mənada haqq qazandırmış olacaqlar. O zaman Rusiya rəhbərliyi çıxıb elan edə bilsin ki, bax biz itkilər verdik amma buna nail olduq. Yox əgər Ukrayna rəhbərliyi, Ukrayna xalqı daha böyük hesab ödəməyi də gözə alıb indiki kimi rəşadətlə savaşı davam elətdirsə, O zaman əlbəttə ki, bir müddətdən sonra Rusiyanın işğal gücü düşəcək. Biz əvvəl danışdıq bu barədə. Əgər artıq indidən bütün Rusiyanın 10 illər ərzində hətta Sovetdən qalma hərbi zirehli texnikasının 20-30 faizi sıradan çıxıbsa artıq aviasiyasının belə əhəmiyyətli hissəsi sıradan çıxıbsa, raket sistemlərinin əhəmiyyətli hissəsi sıradan çıxıbsa, cəmi 17 günün ərzində Bu savaş uzansa, əlbəttə ki, Rusiya ordusu da tükənəcək. Ukrayna silahları alır, xaricdən də alacaq. Ukrayna əhalisi çoxdur, 44 milyonluq insandlar. Onların belə deyək ki, hərəkətverici qüvvəsi orduda milyonlarla Ukraynalı kişi tükənən deyil, silah da tükənməyəcək. İqtisadiyyat da tükənməyəcək, çünki onlara bütün dünya kömək eləyir bütün dünya Ukraynalıların arxasında. Onlar nə qədər istəsən döyüş sursatı istifadə edə bilərlər. Onların o dərdi yoxdur ki, hansı zavod vuruldu, bizim artıq ya patronumuz ya hansısa mermimiz çatmayacaq. Bütün dünya onlara kömək edəcək. Ona görə də burada açıq demək lazımdır. Siyasi iradə yenə də həll edəcək. Ümumiyyətlə bütün savaşların, bütün mübarizələrin taleyini siyasi iradə həll edir. Millətin və siyasi elitanın iradəsi. Onlar uzunmüddətli savaşı gözə alıb, onun müqabilində daha indiyə qədər olduğundan da ağır itkiləri gözə almağa hazır olacaqlarını. Ukraynanın böyük-böyük şəhərlərinin dağıdılıb işğal olunması, amma düzəşdə getməmək və müharibəni düşmənin, rəqibin tükənməsinə qədər davam etdirmək strategiyası seçə biləcəklər. Ən çox bundan asılıdır. Hələlik bu günləri Ukrayna əhalisinin döyüş həzmi çox yüksəkdir. Ukrayna siyasətçiləri açıq və birmənalı şəkildə təslim olmayacaqlarını deyirlər. Rusiyanın təhramist şərtlərini qəbul etməyəcəklərini deyirlər və müharibənin taleyinə ən çox təsiri də Ukrayna xalqının döyüş həzmi təsir eləyəcək. Belə davam etsələr, axıra qədər davam etsələr, onların tarixi strateji uğuru qaçılmazdır. Yox, əgər hansısa mərhələdəsə müəyyən itkilərin müqabilində artıq bundan artıq itki istəmirik deyib Rusiyanın şərtlərini qəbul etsələr, orada əlbəttə ki, nəticələrə bu ös təsirini göstərmiş olacaq. Növbəti mühüm faktor cəhəsin gedişinə əlbəttə ki, Dünya Birliyinin münasibətidir. Bu günə qədər bunu açıq demək lazımdır ki, Dünya Birliyi kifayət qədər adekvat dəstək verir Ukraynaya. Mən bilirəm ki, Azərbaycandan antiqərb güvvələri az deyil. Daha doğrusu, uzun zaman hökumətin pulu ilə bəslənmiş bir sektor var. Vətəndaş cəmiyyəti adı altında, hökumət yönlü mətbuat adı altında, üzdə müxalifət, arxada hökumətin yandaşı kimi olan bir sektor formalaşıb. Onlar Azərbaycan demokratikləşsin deyə, Azərbaycanda ailə hakimiyyəti əbədi olsun deyə hər zaman fürsət tapıb qərbi yamanlamağa dəhənə axtarırlar və indi onlar təbliğ eləyirlər ki, Ukrayna tək qalıb ortalığda, Ukraynanı müdafiə eləmədilər. Heç kim Ukraynaya elə bir təhlükəsizlik təminatı verməmiş. Gəlib sənin üçün vuruşacağıq, biz müdafiə eləyəcəyik demişdilər. Amma NATO üzvləri üçün vuruşacaqlarını deyiblər. Başqa heç kim üçün deməyiblər bunu. Amma Ukraynaya həddən artıq ciddi yardım edilir. Ukrayna siyasətçilərinin özü də etiraf eləyirlər ki, çox ciddi yardım edilir. Amma bu davam edəcəkmi? Yoxsa çamaşquzananda hansısa bir mərhələdəsən, bu gün mövcud olan qərb inqeşdilliyi pozulacaq mı? Bu da önəmli faktordur. Əgər qərb in hazırki inqeşdil bütöv mövqeyini davam edəcəksə, yardımlar indid olduğu kimi davam edəcəksə, Ukrayna həm maddi baxımdan, həm silah baxımından təmin ediləcəksə, bu da başqa bir vəziyyətdir. Yox əgər qərb blokunda hansısa bir parçalanma olarsa, ehtimal azdır. Mən sadəcə olaraq təsir edən faktor kimi deyirəm. Bu da əhəmiyyətli faktor olacaq müharibənin nəticəsi üçün və nəhayət çox şiəsizdir şey Rusiya cəmiyyətindən. Rusiya cəmiyyəti insafən bütün repressiyalara rəğmən həddindən artıq çox ciddi şəkildə müharibə əleyhinə bir kampaniya başladı. 10000-in üzərində insan müharibə başlayandan artıq həbs olunub nəyə görə? Müharibə əleyhinə aksiyalara görə. Deməli bu aksiyalarda 100000-lərlə insan iştirak edir. Hansı Rusiyada hüquqların tam olaraq məhdudlaşdırıldığı, işgəncənin dövlət siyasəti olduğu, bir aksiyada 3000, 5000 adamın həbs olunduğu Rusiyada yenə də yüz minlərlə insan etiraz edir. Amma sadə insanların etirazı azdır. O mövqeyə bildirən, müharibə əleyhinə olan mədəni elita, siyasi elita, ən müxtəlif ideoloji cərəyanlar, milyarderlər, tərbir rəhbərlik hamı sözündə güc saçmalıdır. Bu prosesdə Rusiyanı xilas etməlidilər. Onlara heç kim demir ki, Ukraynanın xilası üçün, başqa qonşuların xilası üçün həyatınızı riskə atın. Amma Rusiyanı xilas etmək üçün onlar da həyatlarını riskə atmalıdılar. Necə bu gün Ukraynalı sadə insan, o cümlədən həmin o əli silahlı 18-20 yaşlı gənc canını qurban verir. Vətənin xilası üçün nə qədər çətin olsa da, Rusiyalı da hər çəhə meydanlarda özünü qurban etməlidir vətənin xilası üçün. Çünki əks təqdirdə uduzan taptaq altında qalan, dağıdılan təkcə Ukrayna deyil ki, biz danışdıq dönə-dönə ən böyük hesab Rusiyaya kəsələcək. Ən geridə qalan Rusiya olacaq. Rusiya dəmir pərdə ilə əhatə olunacaq. İqtisadiyyatı, sosial həyatı məhv olacaq. Müasir inkişafdan qalacaq. Diktatura formalaşacaq Rusiyada. Rusiyanın şimali karye yavaşma prosesi başlanır. İndi onu durdurmaq lazımdır və Rusiya əhalisi bu məsuliyyəti mütləq nəzərə almalıdır. Mənim rus xalqı haqqında fikrim müştcəkdir. Onlar mütləq özlərində güc tapıb bu prosesi durdurmalılar. Bununla əlbəttə ki, onlar bütün bəşəriyyəti də böyük bir təhlükədən xilas etmiş olacaqlar, amma ən vacibi özlərini xilas etmiş olacaqlar. Nə qədər çətin olsa da, nə qədər qurbanlar tələb olunsa da Bir halda ki, söhbət bir dövlətin, bir millətin gələcəyindən gedir. Onun məhv olma perspektivindən gedir. Rusiya əhalisinin qətiyyətlə öz dövləti uğrunda mübarizə aparması lazımdır. Bu siyasəti durdurması lazımdır. Çünki bu siyasətin durdurulmayacağı təqdirdə hətta Ukraynalılardan da ağır bədəli Rusiyalılar ödəmiş olacaqlar. Ona görə də hesab edirəm ki, bütün gözlər haqlı olaraq rus xalqının üzərindədir. Rus xalqının mübarizəsi bu müharibənin nə ilə və nə zaman, hansı nəticə ilə bitməsinə öz həlledici təsirini göstərə bilər.